Azərbaycan ordusunun vətən müharibəsində qazandığı qələbəyə həsr olunan zəfər paradında Türkiyə hərbiçiləri də iştirak edir. İlk az xəbər verir ki, qardaş ölkənin silahlı qüvvələrinin hərbiçilərindən ibarət heyət tribuna önündən keçib. Azadlıq meydanında keçirilən paradda Azərbaycan prezidenti silahlı qüvvələrinin müzəffər Ali Baş Komandanı İlham Əliyev, Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan iştirak edir.